Salam, mən Azərbaycan Respublikasının vətəndaşı, Qobustan rayonu Çolov kənd sakini Cəbrəli Sarvan Hamzıoğlu. Mənim müraciətimin əsas səbəbləri 2011-ci ildə demək bələdiyyə seçkiləri zamanı Qobustan rayonu Çolov kəndində seçkilər zamanı mən qalib olduğum halda məni yəni qalib kimi saymadılar. Bunun da səbəbi oldu, bizim rayona yeni gəlmiş İcra başçısı Adil Məmmədov. Yəni onların belə bir tələbləri vardı ki, əgər sən bələdiyyə seçkisində qalib gələrsənsə, bələdiyyə sədri olarsansa, biz sənə nə desəksən onu elə etməlisən. Amma mən dedim ki, yox, elə bir şey olmayacaq. Bütün yəni kəndin nəyi varsa, nə olsa, dotasiyası, nə xeyri olsa kəndin özünə qoyulacaq. Bütün peşəti işləri görüləcək, yol çəkiləcək, su çəkiləcək, ağac əkiləcək, yəni ki, kənd üçün olunacaq. Onlar da bu halda məni bəyənmədilər. Ondan sonra məni seçkidən, məni saxtalı yolu ilə seçkidimi, qələbəmi qəbul etmədilər. Qəbul etmədiyi halda, yəni başqa bir nəfər bələdiyyə seçildi. Ondan sonra mən bu icra başçısından bir balaca aramızda küsünü yarandı və bizim bu icra başçısı 2011-ci ildən bəri nə işlər görürsə, yəni belə negativ hallar görürsə, mən də prezidentimə müraciət edirdim, telegram ilə göndərirdim ki, bax, burada belə bir özbaşınalıqlar var, burada belə bir yeyintilər var. Və ondan sonrasında o ilə də biz icra başçısı ilə aramızda olan yəni bir mübahisəli bir iş yarandı. Və bundan sonrasında 2016-cı ildə mən Ekonomiya Nazirliyi tərəfindən müqavilə bağlayara başlamaq yerli yolunun 101-ci kilometrində bütün vətəndaşlar kimi, Azərbaycan Respublikasının vətəndaşları kimi mən də gedim müqavilə bağladım. Müqavilə əsasında 101-ci kilometrdə özümə bir balaca bir yol kənarı bir çayxana mı deyim, yəni bir dönər satılan mı, pirəşk satılan mı yer əldə etdim ki, çörək qazanım. 2016-cı ildə götürdüm, oranı qurdum, yaratdım. Və 2019-cu ildə mənə gəldilər, yaxınlaşdılar. 2016-cı ildə mənim əlimdə müqaviləm də var. Müqavilələrim əlimdədir hamısı. Saxlamışam. Bunlar hamısı mənim müqaviləmdir. Müqavilələrim durub, hamısı babam bir-birində. Dövlətin vergilərini ödəmişəm. Hər il ödəmişəm. Sonrasında Azər Enerjidən gedib çıxarmışam, oraya işıq çəkmək üçün, elektrik şəbəkəsi çəkmək üçün pulları ödəmişəm mən bunun üçün. Sonrasına orada ən sifdə 2016-cı ildə qurduğum yerin forması belə olub. Belə bir formadaydı, belə bir formada. Mən mənə 2019-da gəldi deyək ki, bunu sök, yol kənarı olduğuna görə, turizm regionu olduğuna görə yeni bir obyekt yaratmalısan ki, burada gözə görümlü olsun. Mən də ondan sonrasına onu söktüncə bunu qurdum. Yeri hamarlatdırdım, oraya yani sərmayə qoydum, bunu qurdum. Belə bir obyekt yaratdım. Belə bir yüngül konstruksiya, söklüb yığılan konstruksiya belə bir obyekt yaratdım. Və bu bir həftə keçməyinə baxmayaraq yenidən gəldilər və dedilər, bunu da sök. Dedim, mən pis çıxmasın, hələ mən ayaqqabılarını çıxardım, bu obyektin içinə girməmişəm. İmkan verin, girin. Sonrasına sökərəm. Dedilər, yox, sökülməlidir. Get, müqaviləyi təzələ. Mən yenidən getdim, Ekologiya Nazirindən müqavilə istədim, müqavilə vermədilər halda. Mən vitse-prezidentə müraciət elədim. Yəni, pandemiya dövründə şəxsən qəbulda oldum. Və vitse-prezidentin göstərişi ilə mənə müqavilə verdi Ekologiya Naziri yenidən. Respublikada heç kəsə yoxdur. Bir dənə məndədir. 2022-ci ildə müqavilə bağlamışam və hər ildə dövlətin vergisini ödəyirəm. Torpaq vergisin, nəm gəlir vergisin, hamısını ödəyirəm. Yəni, belə çıxı ki, mən sahibkaram, amma ki, mənim obyektim yoxdur, amma necə sahibkaram, mən dövlət vergisi ödəyirəm, ancaq mənim bir çalışan bir yerim yoxdur, çörək qazanan yerim yoxdur. Və ondan sonra getdirlər ki, yeni layihə qurmalısam. Yeni layihəni də mən qurdum, yeni layihəni də çəkdirdim, bax, qeydiyyatdan keçirdim. Belə bir layihə yaratdım, söklüb yığılan yenə də konstruksiyalı, söklüb yığılan konstruksiyalı. Bax, belə bir obyekt quracaqdım. Buna da yenə də rayon icra başçısı Adil Məmmədov icazə vermədi.
Mən deyəndə ki, mən bunlar dəfələrlə müraciət eləmişəm. Bax, bunlar bu barədə, bu, yəni başqa dəftərlərim var da, bax, bunlar hamısı bax, Telegramla udalayanlardır. Bax, bax, bunlar. Yoxsa bir 1000-1200 dənə Telegramla məktub ünvanlamışam. Sonrasında bax, bu məktublardır. Hamısı məktublar oradan gəlir. Demək, prezidentə müraciət edirəm. Vice prezidentə müraciət edirəm. Və bunlar yenə prezident göstəriş verir, bunlar onun yerinə yetirmiş bu məmurlar. Ondan sonrasına mən yerim söküldən sonra mən biraz da başladım müraciət etməyə, yazmağa. Prezidentə ki, əsbərdə belə bir geri qalan işlər görür. Ondan sonra mənim evladım 2018-ci ildə sıra baxışı ilə Daşlar orqanından qəbul edilmişdi. Qəbul edilmişdi. Ramil Şubov tərəfindən keçmiş Daxışlar Nazirimiz, Allah şəhər avam desin, onun tərəfindən qəbul edilmişdi polis sıralarına. 2018-ci ildən 2020-ci ilin oktyabrın 13-də mənim evladımı şərləyərək heç bir əllərində sübut yoxdur, heç bir şey yoxdur. Əllərində sübut olmadan mənim evladımı şərləyərək işdən 2 saat içərisində əmrin, çıxma əmrin işləyir. Verdilər ki, işdən azadsan. Mən bu barədə bir yana getdim, araşdırma apardım, müraciətlər elədim. Demək, hadisə belə olub ki, bunun manqa komandiri olmaya-olmaya, mənim evladım Yasamal rayon polis idarəsinin giriş-çıxış məntəqəsində dayanan nəzarətçi polis gəlib buna Ali İmanovalı bir şəxs, yəni manqa komandiri, necə deyərlər, cinayətkar, çox cinayətkar olub, özü də belə maşinlik. Yəni, adam alverinə, onun məndə əmri, işdən çıxma əmri var ki, orada nə hansı əmrlər çıxıb işdən. Adam alveri üzrə birinci yeri tutur Respublikada, sonrasına turiz vətəndaşdan qarşı zorakılıq, vətəndaşlardan pul yığma. Yəni, bunlar hamısı məndə əlində sübut var. Həmin bu Ali İmanov mənim evladımı nəzarət, polis arasının nəzarət məntəqəsindən götürərək, daxil əmri olmadan, yəni orada rəisin əmri olur. Əmri olur ki, bu uşaq bu günləri bu post buradan çıxarsın, başqa bir posta göndərsin. Daxil əmri olmadan mindirir doblu avtomobilinə, yəni əraziyə çıxırlar. Gedirlər ərazidə bir Volkswagen avtomobilinə rastlaşırlar. Həmin bu Ali İmanov düşür dobladan bir 50 metr kənarda yaxınlaşır Volkswagenə. Volkswagenlə nə bilim, oradan pul alır, neynir. Gəlir, oturur həmin yenə doblu avtomobilinə, polis avtomobilinə və çıxardır, gülə-gülə 10 manat mənim evladıma verir, 10 manat da sürücü canında Mustafa Zadiyə və sonrasında deyirlər, gedək, mənim borcu var idi bu vətəndaşın, sağ olsun verdi, bir hər özü 10 manat da verirəm ki, gedin, özünüzə sigaret alın, kontrol alın. Bunlar da, bu da cavan uşaq, bilmirlər, biraz getdikdən sonrasında Şəhrəsada küçəsində dayanırlar, deyir ki, bəs bu 10 manat verin, dönər alıb gətirin, yiyək, yəni azmışıq. Bunlar gedib dönər alıb gətirindən sonrasında otururlar avtomobilə, təzdən hərəkətə başlayırlar ərazidə, post basur ərazisində və bu momentdə 38 saylı məktəbin qarşısında bir yeni yetmə uşaq bunları yaxınlaşır. Polis həmin bəs bu məktəb həyətində narkotik qəbul edənləri var, biz qorxuruq, keçə bilmirik. Bunlar gedirlər, mənim evladım, Cahandar Mustafa Azadə və Ali İmanov düşürlər, həmin narkotik qəbul edənləri tuturlar, yaxalayırlar, gətirirlər. Doblu avtomobilinə qapıdan çıxardanda mindirmək istəyəndə bunların özlərin, necə deyərlər, akrojen alırlar. Allah, bunlar da olur Bakı şəhərin baş polis idarəsinin işçiləri. Pərviz adında olur, kim olur, yəni mən dəqiq bilmək, mən onu da hələ də araşdırıram, tapacam inşallah. Demək, bunları mindirirlər. Ali İmanov mənim evladıma və canlı müsabada deyir ki, mən pensiya vaxtımdır, yağın nəsəb olub, mənə ələ verməyin. Demək, bu qurma işdir. Mənə ələ verməyin. Gedək ora görək nədirsə məsələ, mən qutaracam sizi, özümüzü qutaracam. Demək, Ali İmanovı mindirirlər, həmin başları boş, baş polis idarəsinin işçiləri başqa bir avtomobilə, amma mənim evladımla canlı müsabada mindirirlər, başqa bir avtomobilə aparırlar orada. Başda bunların üstlərini yoxlamağa. Üstlərini yoxlayanda bunların üzərindən hərəsində 10 manat pul çıxır ki, üzərində yazılıb rüşvət.
Alimovdan rüşvət sahilən pul çıxmır, yazdan pul çıxmır. Bu halda belə qərara gəlmək olur ki, bu yanı bu qurma işdir. Ondan sonra deyə, bunlar izahat yazırlar, bunlar da cavanlar, söz verir Alimanov ki, yaxşı, sən necə deyirsən, illəri, nəsə, bunlar bilmirlər ki, bunların pula görə aparırlar. Və bu halda bunlar izahat. Demək, mən sonradan araşdırdım, mən daha önce iş işdən keçmişdi, bir saat keçmədi, yəni mən özüm də köhnə polis olmuşam, mən belə bir qanun görmüşəm ki, əgər bir polis, əgər bir səhv edərsə, ona əvvəl xəbərdarlıq edirlər, sonra ona töhmət verirlər, sonra şiddətli töhmət verirlər və sonra işdən azad edirlər. Amma bir saat ərzində evladına əmrin verirlər ki, işdən azad. Daxili əmrlə, yəni Qasım Aran polis ədəsinin keçmiş polis rəisi Cəmil Əmirov cənabları tərəfindən əmr verir ki, işdən azad. Bir saat ərzində. Mən belə bir qərara gəldim ki, mən bunu sonra araşdırdım, araşdırma nəticəsində bildim ki, demək Hüseyin Zavid Parkında həmin bu mənim evladımın başına gələn hadisədə 3 gün öncə orada 2 dənə polis işçisi xidmət aparılmış Xətai adında və bir də Fərd adında. Mən bunu araşdırma apardım. Demək orada bir nəfərə yaxınlaşırlar və yazıq formada müraciət edirlər ona bizə və hörmət et. Özlərin bir polis adına bir ləkə gətirən bir yazıq formada müraciət edirlər. O da çıxarır bunları 50 manat pul verir. Burada bir, yəni mən tam araşdırmamışam, kimsə bir vətəndaş olursa da deyək ki, bir, heç bir məmur deyil və vətəndaşdır. O da həmin avtomobilin, doblu avtomobilin seriya nömrəsinin şəklini çəkir və Daşlı Nazirini atır ki, bəs belə bir avtomobildə gəzən polislər məndən 50 manat pul aldı və özündə polisin adına ləkə gətirən formada müraciət edirlər mənə. Həmin göstərişdə verilir ki, həmin idarədə yasama polis idarəsində 2 nəfər polis kimdirsə bunlar işdən çıxmalıdır. Həmin bu Ali İmanovda bunların, həmin bu 2 nəfər polis, Hüseyin Cavid Parkına çıxan polislər Ali İmanovun yaxın adamları olur. Yəni onun manqasında olur. Ali İmanov da fikirləşir, mən ne edeyim, necə edeyim? Demək bu, əgər bunu göstərir ki, 2 dənə polis burada, necə deyərlər, belə ara sözü olmasın, yanmalıdır. Onun da yananın biri mənim evladım olur, biri də Cahandar Mustafa Azadı. Bunları mindirir, aparır, olsun, belə bir oyun gətirir bunların başına. Bunları yəni işdən bir sənərdə çıxartdı. Bəzə sonra Darışlar Nazirində göstərir ki, məlumat gedir ki, işdən çıxarıldı. İşdən çıxarıldı, kim çıxarıldı? Quru odun yandı, yoxsa yaş odun. Onu araşdırmadılar. Sonra mən bu barədə Yasamarların polis ərəsinə dəfələrlə getdim, müraciət edirdim, hər gün oradaydım, hər gün. Cəmil Əmirov işə gəlməmiş, mən orada tezdən dayanırdım. Tezdən dayanırdım. Yəni, müraciət edirdim, deyirlər, axırda mənə bezdirdilər, dedilər ki, sən bizə nə müraciət edirsən, nə istəyirsən bizdən? Get dövlətin məhkəməsi var, ver məhkəməyə. Mən də verdim məhkəməyə. Məhkəmə, inzibatı məhkəməyə verdi, inzibatı məhkəməyə verdikdən sonrasına, inzibatı məhkəmədə bir şahıs sübut olmadan, heç bir göstəriş görünmədən, heç bir çəkiliş olmadan qərarı qəbul etmədi. Sonra mən verdim apellyasiya məhkəməsinə. Apellyasiya məhkəməsi inzibati məhkəməni qərarın qüvvədə saxladı. Sonra verdim ali məhkəməyə. Ali məhkəmədə bizim Zənib ali məhkəmənin sədri İnam Kərimov təzə gedmişdi ora. Təcrübə nazirliyindən ora gedmişdi. Mən ona hətta müraciət etdim bir valideyn kimi ki, hörmətli İnam müəllim, sizdən xahiş edirəm buna doğru düzgün baxın. Yalvarıram sizə bir valideyn kimi. Yəni, onlar da yenə də qüvvəni, qərarı qüvvədə saxladılar və beləliklə mən bundan sonra haralara müraciət eləmədim, haralara. Daşlar Nazirinin, Vilayət Eyvazovun qəbulunda hər rayona gedir, mən orada olacağım, hər rayona. Sumqayır, Quba, Bərdə, Gəncə, Şamaxı, hara gedir, Səlyan, hara gedir, gedirəm. Və orada Elman Qasımov adında cənab polkovnik var. Özünə qəbulunda deyir, mən deyir, köhnə hüquqşünasam. Bildim hüquqşünassız. Çox gözəl bildim. Bəs Allah'a da gördüm də, Allah o dünyada hüquqşünasla mənə, sənə qiymət qoymayacaq. Hamımızı eyni səviyyədə olacaq orada. Hamımız eyni qalxacaq yuxarı ahirətdə. Ay Elman müəllim. Demək, Elman Qasımov cənabları, mən deyirəm ki, təhqiqat sən düzgün aparmışsın. Deyir, ola bilməz, mən deyirəm, sən düzgün aparmışsın. Mən bu haqda, deyirəm, dəfələrlə müraciət edirəm. Demək, hələ mən bunu göstərim sizə. Bax, bir şey elə-belə göstərim ki, bax, mənim mesaj gələndir. 2021-ci ildən, 2020,
2021-ci ildən. 2021-ci ildən. Amma burada Daxili İşlər Nazirliyindən 2021-ci ildən. Mən müraciət eləmişəm, mənə cavablar gəlir ki, yəni siz yazdığınız məktub qeydiyyata alındı. Burada say yoxsa bir 25 dənə buradadır. Əlavə burada məktublar var burada. Bu vaxtda Milli Məclisə yazmışam. Təhqiqat idarəsinin bax məktublardır. Ancaq Elman Qasımov cənabları mənə göndərir ki, cənab nazir özüm bilmədi. Bildim, cənab nazirin mən qəbul olmuşam. Mən demişəm, cənab nazir məni tam dinləmir. Yəni ki, o da deyir ki, göstəriş verir ki, təhqiqat bunu araşdır. Sən necə araşdırırsan İlman Qasımov, mən bilmirəm bunu. Sən mənə gətir sübut göstər, çəkiliş göstər ki, sənin evladın bu pulu alıb, qismət şahlı sayılan yanında və alıb, rüşvət kimi alıb, üstünə rüşvət yazılan və mən özüm şəxsən, cənab Kamran Əliyevdən, baş prokurorumuzdan, qarşı edərsən, müraciət edəcəm ki, mənim evladımı aparsın, cinayət işi qaldırsın, salsın içəri. Bu necə olur? Mən bundan, məsələn, bu iş qutardı. Bu da yəni, cənab bizim başçımızın bir dənə qələbəsi deyək, bax belə deyək, həmin Ali İmamov oldu ki, Ali İmamov burada mənim evladıma çorba tikir, sonrasında mənim evladım axşam zəng edirsə, ata, bəs 5000 manat pul lazımdır, bəs burada 5000-ə düzələr. Yəni Ali İmamov burada belə bir iştirak edir də. Mən də əvvəl dedim ki, 2018-ci ildə mənim evladım polis orqanına seçiləndə mən kiməsə 1 manat verməmişəm, yalan deyə bilmərəm. 1 manat məndən kimsə pul istəməyib. Demək ki, gətmənə şirinlik verir, olmayıb. Yəni ki, Ali İmamov belə bir yəni işlərlə məşğuldur. Əlavə olaraq, Ali İmamovun qardaşı Arif İmamov, Köhnə Dövlət Təhlükəsizlik Xidmətinin astaf olan polkovnikidir. Mən yəni, aldığım məlumata görə onu araşdırıram, onu yəni yerinə çatacağım. Bizim Xilmilli kəndində böyük bir obyekti var və böyük villası var. Yəni bizim ərazidədir də, bizim başçının ərazisindədir. Mən o günləri başçıya dedim ki, bəs belə bir, mən deyim onlar şübhələndim o Ali İmanovdan. Yəni ki, Ali İmanov burada məsələn, qardaşı da burada yaşayır. Yəni eyham atıram ki, cənab başçı, yəni onun qardaşı burada sizinlə hər gün təmasdadır da, olabilsin siz göstəriş vermişsiniz. Deyir ki, mən tanımıram onu. Gör başçı, Xilmilli kəndində olan, böyük bir villası olan, böyük bir mal ferması olan, böyük bir damması olan, yəni gölü, balıq gölü olanı insanı tanımır. Orada iki dənə daşı daş üstünə qoyursan, naxadı memar gəlir, başçının göstərişini yerinə yetirir. Necə olur, tanımır, mən bilmirəm. Bu bir. İkincisi. Nəsə, mənim başıma gələn hadisələr bunlardır. Ondan əlavə bu qutardı, ondan sonrasına mənim bir torpaq verilmişdi mənə. Allah rəhmət etsin o kişiyə, Heydər Əliyevə. Ümumilli dilə. Torpaq vermişdi 97-ci ildə ki, ala bunu əş, balaların ölməsin ağzından. Onu da 2000 bu illər, keçən illər, 22 ilə yer əkdiyim yeri, 22 ildir o yeri əkirəm. 22 ildir. O yeri əkirəm, qardaş. Bax, həmin bu ərazidir. Bax, o xəritə məndə, o yeri mən əkirəm, 22 ildən sonrasından gəlib Əmlak İqtisadi İnşaat Nazirliyinin Əmlak Publisiz İdarəsi var, nə bilim, nəyi var. Götürüb verim onu bir başqa vətəndaşa. Nəvazim, yəni rüşvət qarşılığında. Həmin orada işləyən Rizvan müəllim olub, kimdir? Mən oraya gedirəm, həmin Əmlak İdarəsində Nazim müəllim var, müdürdür. Heç belə vətəndaşı vətəndaş kimi saymayır. Heç belə, heç yeri gəlsə deyir ki, mən Səhət Bəşə tanımıram, saymıram. Mən də ona bir məsələ çəkdim. Dedim, sizin yanında vətəndaş gəlir. Vətəndaş gəlir ki, kömək istəyir sizdən. Dedim ki, mən neyə bilərim? Deyim, sən dedim, vətəndaşa kömək eləməlisən. Və qayıtdı mənə belə, deyim, mən nə prezidentim razı edəyim. Prezidentin də zaten işi gücü yoxdur. Dedim ki, lazım gəlsə prezident Gəncəyə vətəndaşın ayağına gedir. İndi Qarabağ torpağına gedir. Bu Nazim müəllimin dediyin sözə bax. Bu adam, bu insan o qədər çıxıb gözündən, gerdən zətini çıxıb ki. Yəni bir sözlə, mən prezidentimə müraciət eləmişəm. Prezidentə mən 3 dəfə liderin Fəxri Xiyabanda müraciət eləmişəm. Bir keçənləri mayənin 10-unda, 2023-də, dekabrın 12-sində və bu illərdə mayənin 10-unda. 3 dəfə şəxsi məktub vermişəm, yəni köməkçilərlə. O da göstəriş verir, yenə də orada məmurlar, yenə baxmırlar. Və bundan da əlavə,
Yəni çox uzun danışdım. Yəni mən axırda elə bir qərara gəlmişəm ki, elə bir həddə salmışam ki, mən prezidentə və vitse-prezidentə xahiş edirəm ki, məni bu ölkənin vətəndaşlığına çıxarsınlar ailəmlə birgə. Və başqa ölkədə sığınacaq tapmağa da köməyə getsinlər. A pis yaxşı burada bir 60 il yaşamışam. 55 il yaşamışam burada. Xahiş edirəm burada mənə köməyə gedin. Yəni bu ölkədən çıxmağıma. Mənim bütöv mənə dəqən udar. Necə deyərlər Fərman Kərimzadənin Qarlaşdım filmindəki Kərbəlayı deyir ki, mənə dəqən top deyir. Sənə dəqsə Abbas Qubə 10 dəfə əvvəl silah götürürsən. İndi mən bax mənə dəqən bu zərbələr kimə dəqsə vətəndaşdan yox ha. Vapşı imtina edirlər. Özüm də vətənpərvər oğlanam. Özüm də dövlət dövlətimizə qarşı həmişə yüksək olmuşam. Mənim təşkilatçılığım Qovusan Rançalov kəndində soruşa bilərsiniz. Məni soruşa bilərsiniz. Görün mən necə insanam. Və əlavə olaraq bu yaxınlarda Rabitə və Texnologiya Nazirliyi tərəfindən poçtlardan bir statistika çıxartdım özüm üçün. Dedim görüm nə qədərdir. Mənim 1700 məktub, telegramma, nə bilim müraciətim var. Mən 1700 ən aşağısı vurdum 3 manata. Telegramma sözünün biri 7 qəpikdir. Bir dənə telegramma vuranda 30 manatdır. Mən 3 manata vurdum bunu 1700-ü. 4000 manat mənə hələ burada məktubla ziyan vurublar. 4000 manat. Hələ mən o qurduğum yeri sökülməyi 20 min orada mənə ziyana salırlar. Torpağım əlimdən gedir. Xahiş edirəm mənə bir köməklik, mənə bir dəstək.